Mövzumuz Avrasiya qitəsi, Avrasiya qitəsinin 4 qapısı barəsində olacaq. Yəni geopolitik bir mövzu. Xatırladıram ki, Zbigniew Brzezinski'ye məşhur geopolitik, ABŞ geopolitiki Zbigniew Brzezinski'ye qədər onun o məşhur böyük şahmat taxtası kitabına qədər Avropanı da, Asiyanı da alimlər, siyasi şəhçilər ayırırdılar bir ilk növbədə bir-birindən. Bax, Asiyanın Avropanı bir yerə gətirən qartal baxışı ilə, bəli, bu coğrafiyaya çox-çox yüksəkliklərdən baxan yeganə bir alim oldu Zbigniew Brzezinski. Avrasiya, bəli, anlayışını məhz o gətirib, müəllif odur. Yaxşı, Avrasiya nədir, nədir onun 4 qapısı Zbigniew Brzezinski? Bu qapıların əhəmiyyətindən danışır. Qapıların biri, hətta ona belə deyirlər, belə deyir, küləklərin qızıl gülü deyirlər bax bu qapıya, Bakıdır. Sözsüz ki, bizim doğma Bakımız Avrasiyanın qapısıdır, çox önəmli qapısıdır. Çünki şimaldakı Rusiya, canıbdakı İran hava ərazilərindən Avropa NATO təyyarələri keçə bilmir, Azərbaycandansa keçirlər. Yəni dünya səmasının yeganə qapısı Azərbaycandır, Bakıdır. Onun açarları da ki, sözsüz ki, xalqımızın cibindədir. Yaxşı, digər qapılar hardadır? Digər qapılar çox maraqlıdır. Bu qapıların biri sözsüz ki, Zəngəzurdadır. Bu söhbət son zamanlar çox fəallaşıb. Digəri isə hardadır? Pənşir vadisində, Əfqanistandakı Pənşir vadisində. Xatırladıram ki, hər iki qapını bir-birinə doğma eləyən müəyyən çox mistik və real ştrixlər mövcuddur. Əvvəla bu Zəngəzur və yaxud Dağlıq Qarabağ eyni anlayışlardır, geopolitik anlayışlardır. Qarabağı qədimdə Xəmsə adlandırırdılar, yəni 5 Alban Məlikliyi. Bu 5 Alban Məlikliyi, onlardan da birinin adı xatırlardıram ki, Cavanşir idi, yəni Şir yəni. Bəli, bax oradakı Qarabağın 5 qapısını qoruyurdular. Bu cür 5 qapı həm də Əfqanistandakı Pənşir vadisindir, Pənşir vadisidir ki, onun da 5 qapısı var. Pənşir, yəni 5 şir. 5 şir oranı qoruyur, 5 şir sonra dönüb 5 quldura və yaxud 5 mücahid komandirinə. Son zamanlar ora Əhməd Şah Məsud adlı bir səhra komandanının nəzarəti altında idi. Yəni bu bölgələr çıxmışdı rəsmi qurumların nəzarətindən, həm Əfqanistanda, həm Zəngəzurda, Dağlıq Qarabağda, bəli, belə deyək, kripto qüvvələrin nəzarətinə düşmüşdü. Yəni, qaçaqçıların, dünya separatçılarının orada qəribə hadisələr baş verirdi. 2 ildir ki, bax, bu qapılar, bəli, əvvəlki sahiblərinin əlində deyirlər. Dağlıq Qarabağda, elə Pənşir dəli son zamanlar. Beləliklə, bax, bu 5 şir həm Dağlıq Qarabağda, həm Pənşir vadisində artıq öz qara niyyətlərini həyata keçirmirlər. Artıq onlar bağlı qapı deyillər. Onlar Avrasiyanın qapıları idi. Biz Zbigniew Brzezinski'nin dediyi o 4 qapıdan ikisi, biri Dağlıq Qarabağdır, biri Pənşir vadisidir. İkisində də 5 dənə dərə var. İkisini də 5 dənə şir və yaxud 5 qüvvə, bəlkə də BMD Təhlükəsizliyi Şurası, oranın şirləri oranı qoruyur, bəli ola bilər. Hər ölkənin də orada görünür kəşfiyyatı da var, triyək trafik də var, digər təcrübə sahələri var, terrorçuları var və bunlar Azərbaycan Türk dünyasına qarşı işləyirlər, Avrasiya qitəsinə qarşı işləyirlər. Əslində Avrasiya qitəsinin qapısını bağlı saxlayırdılar, qapalı saxlayırdılar. İlk dəfə Azərbaycan bax bu qapını açdı ötən il. Sonra isə Əfqan talibləri Pənşiri ələ keçirdilər və nəticədə bir Avrasiya qitəsinin 2 qapısı açıldı ki, 3-cü qapıda elə Bakı idi, 4-cü qapıda var ki, onun yerini mən sizə hələlik demək istəmirəm. Beləliklə, böyük bir dünyada son günlərdə yenilik yarandı. Avrasiyanın qapalı qapıları başladı açılmağa. Xatırladıram ki, bax bu
Pənşir vadisi olsun və yaxud Dağlıq Qarabağ olsun, bunların geopolitik memarları, gizli sahibləri də təxminən eyni qüvvələrdi. Avropanın qatı faşistmən belə deyərdim, liberalları. Bunların da başında kimdir? Sözsüz ki, Bernard-Henri Lévy, yəni qərb liberallarının baş memarı, o Pənşir vadisinə çox gedib gəlib. Əhməd Şah Məsudun oğlu ilə çox şəkillər çəkdirib və orada Fransa kəşfiyyatının şəbəkəsini vurub. Xatırladıram ki, Pənşir vadisində Əfqanistanda yerləşən erməni sülh məramları fransızlar da birlikdə təlim keçirdilər. Yəni orada idilər, həm Dağlıq Qarabağda bir yerdə idilər, həm burada Pənşir vadisində bir yerdə idilər. Və xoşbəxtlikdən Taliban bax bu coğrafiyaları darmadağın etdi. Beləliklə Taliban Avrasiyanın qapalı qapılarından birini, Pənşiri açdı, təmizlədi. Xatırladıram ki, Azərbaycan dövləti də ötən il 44 günlük müharibə nəticəsində Avrasiyanın digər qapısını, Zəngəzur dəhlizini, daha doğrusu Dağlıq Qarabağı da açdı, qara qüvvələrdən qurtardı, o qara qaplanlardan qurtardı bu coğrafi nöqtələri, bu qapıları. Beləliklə Zbigniew Brzezinski mirası, coğrafiyası, o böyük şahmat taxtası artıq bəli oyuna hazır vəziyyətə gətirildi. Kimlər olacaq bu böyük şahmat taxtası üzərində oyuncu, böyük Avrasiya şahmat taxtası üzərində? Zaman göstərər. Sözsüz ki, həmin fiqurlardan biri Taliban olacaq. Sözsüz ki, həmin fiqurlardan biri Azərbaycan olacaq. Kimlər uduzacaq, kimlər udacaq? Bax, bu döyüşdə çox maraqlıdır. Mənə elə gəlir ki, tarix yavaş-yavaş ölməz Şahnaməyənin məzmununa qayıdır. Şahnaməyən də Türk hökmdarı Sultan Mahmud Qəznəbi bəli sifariş etmişdi Fars şairi Firdovsiyə. Orada İranla Turan davasından söhbət gedirdi. Avrasiya, yəni İranla Turan. Beləliklə, İran-Turan coğrafiyası dirilir, Avrasiya qitəsi yaranır. Burada yeni məsələlər olacaq, qapalı qapılar açılacaq və bu böyük şahmat taxtası üzərində Azərbaycan sözsüz ki, özünün mahir, peşəkar at gedişlərini, şahmat gedişlərini etməlidir. Beləliklə, sizi təbrik edirəm. Taliban Pənşir vadisindəki Avrasiya qitəsinin bir qapısını açdı. Biz də digər qapısını açmışdıq. Qalır iki qapısı, biri Bakıdır, o birisi isə məxvidir. Bax gələndə mən bax bu qapı haqqında da danışacağam. Xatırladıram ki, hər iki Pənşir və Dağlıq Qarabağda olan qapıların yanında belə deyək də, bir yerdə 100, ikinci baza yerləşir, digər tərəfdə isə, yəni Tacikistanda 201-ci baza. Demirəm hansı hökumətindir, lazım deyil, özünüz başa düşəcəksiniz. Tərsinə güzgü effektidir bu rəqəmlər. Tacikistandakı 201-i tərsinə oxusan 102 çıxacaq, 102-ni tərsinə oxusan 201 çıxacaq. Beləliklə, Avrasiyanın bu iki qapısını bəli qoruyurdular. Dağlıq Qarabağda da, Zəngəzurda da, Tacikistanda da eyni qurumlar. Buna görə də həmin bazaların adı elə güzgü effekti ilə qeyd edilib. Burada təkcə güzgü effekti yoxdur. Burada böyük dövlətlərin, super güclərin, əslində BMT Təhlükəsizlik Qurumunun o beşliyin, o beş şirin, bax, bayaq deyirdim ki, Pənşirdə beş şir var, yaxud Dağlıq Qarabağda qədimdə beş Alban məliyi idarə eləyib. Bəli, həmin qüvvələrdir, həmin nisbətdir. Ancaq gəlin çalışaq ki, bu nisbətlər bugün bizim üçün işləsinlər. Gördüyümüz kimi, məsələ həm açıqdır, həm də gizli. Hazır olaq bu hadisələri həll etməyə, çünki geopolitika bizdən çox böyük savad tələb eləyəcək. Dahilər geopolitikdə sözünü deyir, dahi olmayanlar isə siyasətdə. Xahiş edirəm bizim bax bu süjetlərimizə diqqətlə baxın, like-larınızı qoyun. Abunə olun bizim YouTube kanalına, çünki yaxınlarda sizi daha maraqlı süjetlərlə tanış edəcəyik.